Digital Marketing İnstitutunun Azərbaycanda rəsmi təhsil distributoru olaraq Digital Marketing İnstitutu Azərbaycan olaraq onların frame üzərindən gedəcəm ki, bizim üçün daha aydın olsun. Harada sıxılsa zərinizi qaldırın, həmən başqa temaya keçərik. Niyə mobil marketing? Çünki bizim hamımız mobilik, hamımız hərəkətliyik. Sizin hamınızın müştəriləriniz hərəkətlidir və hərəkətli olacaq. Beləcə də sizin biznes onlarla ayaqlaşmalıdır. Baxın, mobil aləmdə nələr baş verib. 2005-ci il bu məşhur Romadakı Vatikan meydanıdır. Görürsünüz, sadəcə sağ aşağı küncdə bir insanın əlində mobil telefon var. Amma 2013-də nə baş verir? Artıq hamı meydanda ritualı çəkməklə məşğuldur. Və sonra artıq hətta biz Azərbaycanda prezidentimizlə selfie çəkdiririk və onu sosial mediada paylaşırıq. Digital Marketing İnstitutu digital dünyanı göstərmək üçün konkret frame üzərindən gedir. Mən düşünürəm ki, strategiya panelində həmkarlarım buna daha çox toxunacaqlar. Amma burdan necə görürsünüz? Yəni, bu çevrədən çıxdınızsa siz digitalda yoxsunuz deməkdir. Əgər siz mobildə yoxsunuzsa, digər hər hansı yerdə mən digitalda varam demək tam olmur. Və burada mobilin birbaşa əlaqəsi təbii ki, displeylədir. Niyə? Çünki video reklamlar məhz orada gedir. Social-landır. Niyə? Çünki hamınız Instagramdasınız, Twitterdəsiniz və analitiksdəsiniz. Niyə? Çünki həmkarlarım demiş, bir ölç, bir biçdir. Mütləq ölçməlisiniz ki, keçəsiniz. Mobil marketing, digital marketing institutunun ümumiyyətlə 3 prinsipi var. Hansı ki, vahid indi məni qınayacaq, amma bilgimə dədir. Initiate, iterate, integrate. Bu nə deməkdir? Başla, təkrarla, integre elə. Yəni, siz hər zaman mobildə, strategiyanızı, digital marketingdə bir nöqtədən başlamalısınız. Kiçik büdcə ilə, kiçik hədəf kütləsindən nəticəni almalısınız, sonra onu böyütməlisiniz, təkrar eləməlisiniz və hər yeni gələn tulu öz biznesinizə integre eləməlisiniz. Bu təbii ki, bir dünya insanıdır, Azərbaycan insanıdır, amma burada bizə nə verir? Mobil istehlakçının, mobil müştərinin keçdiyi yolu göstərir. Burada nə var? Kommunikasiya var təbii ki, telefonu var, SMS-i var, e-maili var və onun sizə çatımlılığı var, o sizə hardan çatır, sizin saytınızdan çatır, sizi axtarır Google-dan çatır və təbii ki, alış eləyir. Onun bir activation-ı var, oyun oynayır, şəkil çəkir, Instagram-da paylaşır, hansı ki, siz direkt ona müraciət edirsiniz. Social media var və təbii ki, kontekst nədir, ona daha sonra toxunacaq. Təbii ki, hər bir digital marketingdə, eləcə də mobil marketingdə ilk növbədə hədəfiniz olmalıdır. Mən niyə mobil marketing istəyirəm? İlla mənim də insanlara SMS-im getsin deyəmi, yoxsa mənim konkret bir məqsədim mi var? Və məqsədlərinizi konkret olaraq bölməlisiniz. Sizin biznes hədəfiniz olmalıdır. Sizin məhsulunuz üçün hədəfiniz olmalıdır. Kommunikasiya hədəfiniz olmalıdır və marketing hədəfləriniz olmalıdır. Bunların hər birinə ayrı-ayrı hədəfinizdə nəyə çatacaqsınız? O nəticələri də KPI olaraq qoyduğunuz zaman, yəni ölçülər olaraq qoyduğunuz zaman siz ilərləyə bilərsiniz. Birinci, siz nədən başlayacaqsınız mobil marketingdə? Nədən başlayacaqsınız? Təbii ki, birinci market öyrənəcəksiniz. Çox təşəkkür edirəm ki, həmkarlarım rəqəmlərə, dünya rəqəmlərinə toxundular, mən oraya toxunmayacaq. Və birinci, ölkənizin mövcud durumuna baxmalısınız. Azərbaycanda kiçik bir click.com-la kiçik bir statistika sizə verirəm və təbii ki, direkt mobildən başlamışım. Siz birinci baxacaqsınız, mobildə insanlar hansı browserlər istifadə edirlər? Gördüyünüz kimi, ən yüksək yerdə gedənlər arasında təbii ki, Chrome var, çox məni təəccübləndirmişdir, amma Opera var və gördüyünüz kimi, Firefox və digər-digərləri artıq çox aşağı yerlərdə gedir. Mütləq və mütləq əməliyyat sisteminə baxmalısınız. Bayaq device-lara toxundular smartfonla. Mən biraz o rəqəmlə razı deyildim, düzdür bilmədim statistika haradan götürülüb, amma Azərbaycanda 3 mobil operator var və onların statistikasına görə smartfon penetration hələ o səviyyədə deyil Azərbaycanda, amma yenə də hər gün artır. Və birinci nəyə baxmalısınız? Gördünüz ki, təbii ki, Android ən yüksəkdədir. iPhone var və sonra məsələn, BlackBerry artıq çox-çox aşağı yerlərdədir. Və təbii ki, baxmalısınız ki, insanlar mobildən harada axtarırlar? Təbii ki, Google-da və daha sonra Yandex gəlir, Yahoo gəlir və s. gəlir. Amma bu demək deyil ki, siz sadəcə Google-da olmalısınız. Bəlkə sizin elə bir hədəf kütləniz var ki, o Google-da deyil, o məhz Yandex-dədir.
İkinci addımda təbii ki siz target kütlənizi öyrənməlisiniz. Nəyi öyrənməlisiniz? Məsələn deyirəm, əgər siz Makin Eriksson təcrübəsindən gedib Topazda Topaz üçün bir layihə edirsinizsə və mütləq hesablamalısınız ki, Topazın daha çox istifadəçisi hardadır və yaxud da hansısa bir çəkirdək üçün siz kampaniya edirsinizsə, çəkirdəyin istifadəçisi bunlar hardadır, rayondadırlar. Rayon insanları daha çox nə istifadə edə bilər? Məsələn, Baksin istifadə edə bilər və yaxud da Nar istifadə edə bilər. Ha, onlar istifadə edə bilərmi? Yəni, bütün bu şeylərə cavab verməlisiniz. Onlarda smartfondurmu, yoxsa feature fondurmu, yəni köhnə telefondurmu, sizin mobil saytə ehtiyacınız varmı və s. yoxdur. Bütün risklərə baxmalısınız, sizin target kütlənizin kütlə demiş, kültürünə baxmalısınız, yəni dünya görüşlərini hesablamalısınız və s. Və bugün ən önəmlisi, bugün sizin biznes mobillə neyi niyə bilər? Yəni, siz niyə mobildə olmalısınız? Mobil sizə nə qazandırır? Mobil sizə qazandırır, bilirsiniz. Google artıq mobil versiyası olan saytları searchdə daha yüksəyə çıxardır. Birinci onlara önəm verir. Bu çox önəmli deməkdir. Məsələn, media saytları var ki, mediyadır, xəbər saytıdır. Facebookda linkini paylaşır və iPhone-dan o açmır. Bu bir tragediyadır. Yəni, amma onun özünün xəbəri yoxdur bundan. İkinci, təbii ki, siz mobildə mütləq və mütləq display marketingdən istifadə edə bilərsiniz və pay-per-click hansı ki, həm display marketingə aiddir, həm Google AdWords-ə ki, bu birbaşa önəmlidir. Və burada sizin üçün önəm verən nədir? Google bilirsiniz, artıq onu da çıxartdınız. Siz birbaşa search etdiniz, birbaşa call düyməsinə basıb istədiyiniz şirkətə müştəri xidmətlərinə zəng edə bilərsiniz. Bu çox önəmlidir. SMS göndərə bilərsiniz, vahidin zəhləsi getdiyi SMS, e-maillərlə və təbii ki, mobil sayt və s. Və bunları, bu hədəflərinizə çatmaq üçün, biznesdə məhz bunlarda olmaq üçün siz nə etməlisiniz? Sizin bayaq dediyiniz ki, mütləq saytınızın mobil optimizə olunmuş versiyası olmalıdır. Sizin app development-ə önəm verməniz gərəkəcək, amma təbii ki, bu da hər kəs üçün önəmli deyil, buna toxunacaq. Mobil reklamda olmalısınız, SMS marketingdə, proximity marketing hansı ki, hazırda Azərbaycanda yoxdur, amma çox ümid edirik ki, yaxın gələcəkdə olacaq. M-commerce, e-commerce təbii ki, artıq hamınız bilirsiniz, artıq bizdə konferans da keçirilib və s. Amma artıq zaman M-commerce-ə daha çox yer verəcək və təbii ki, trendləri izləməlisiniz. Mobil optimiz olunmuş sayt nədir? Bunu artıq mən deməsəm də bilirsiniz. Təbii ki, saytımızın mobilə optimiz olunmuş versiyasıdır. Amma burada hörmətli proqramçılarımızın müştəriləri manipülə elədiyi variantlar olur və orada müştəri onu bilməsə doğrudan da manipülasiyaya uğrayacaq. Yəni, hazırda trenddə olan responsiv dizayn deyə bir şey var. Hansı ki, o həm smartfon üçün, həm desktoplar üçün bir dəfə işlənir. Təbii ki, HTML5 kodinglə işlənir və orada avtomatik device-in ölçüsünü alır. O, biraz bahalı bir işdir, amma sizin canınızı qutarır ki, siz müxtəlif modellər üçün bir neçə versiya eləyəsiniz. Yəni, bunu mən sadəcə misal olaraq göstərmişim. Siz istənilən browserdə, məsələn, CNN-in saytını və yaxud da DMI-in saytını açıb balacalaşdırarsınız, əgər bilirsiniz ki, responsive design nə deməkdir. Və nədir önəmlilikləri? Təbii ki, siz daha tapılqan olursunuz. Yəni, siz daha tez tapılırlar və təbii ki, daha device-lərə daha uyğun olur və təbii ki, hər zaman bunu update edə bilirsiniz platforma uyğun olaraq. Və sizi çox rahatlıqla şeyr edə bilirlər, yaralı yerimizdə hamımızın və təbii ki, yəni bu reach, mən çox təəssüf edirəm ki, Azərbaycanca sözləri anında tapıb sizə deyə bilmirəm. Amma, yəni, native app-lər qədər sizə önəmli olur, ona indi toxunacaq. Və təbii ki, life cycle. Application-da insanlar sizin application-ı yükləyər və 5 gün sonra sıxılıb onu delete eləyib tullaya bilər. Amma mobil site sizindir və o hər zaman sizə dönə bilər. Bu çox önəmlidir. Vaxt və xərc. Siz vaxtınızı və xərcinizi müştərinin büdcəsinə, eləcə də gər, yəni o tərəfdə siz isə satıcısınızsa bu cür, alıcısınızsa başqa cür, hər zaman ona uyğunlaşdıra bilərsiniz, mobil sayt daha rahat başa gəlir. Və təbii ki, bunlara artıq toxunduq ki, məsələn, mobil optimiz olunmuş saytda siz scroll istifadə edə bilərsiniz və istifadəyə çox yatqın olur.
şəkillərin şey məsələn onun sayt görmüsüz yəqin ki, içində şəkil var, ona baxmaq üçün belə-belə o tərəf bu tərəfə çevirməniz gərəkir. Amma mobil aktivizə olunmuş saytda belə bir problemlərlə rastlaşmayacaqsınız. Və bugünün dəbində olanlardan applicationlar təbii ki. Qısaca toxunacağam ona. Təbii ki, bütün bunlar haqqında çox ətraflı danışmaq üçün çox vaxt lazımdır. Applicationlar 3 tipi var. Hansılar ki, sizin hansına ehtiyacınız olduğunu bilməniz çox önəmlidir. Bunlar təbii ki, native application-lardır, yəni doğma platformaya doğma application-lardır. Mobil web application-lardır, yəni web saytın HTML5 formatıdır. Eləcə də hibrid application-lardır ki, bu ortada olan bir şeydir. Mənim favoritim hibriddir bu arada. Və bunların fərqi bayaq dediyimiz kimi, application-lar, bir ki, sizdə internet, native application-lar internet olmadan da istifadə edə bilərsiniz. Amma mobil web saytı, yəni mobil web əpi, eləcə də, yəni onu mütləq internet olmalıdır. Amma bu da siz nəyə nəmin? Məsələn, əgər siz Capital Bank deyilsinizsə, sizə mobile banking lazım deyilsinizsə, demək ki, sizə native app-a da ehtiyacınız yoxdur və yaxud da siz oyun oynatmırsınızsə insanlara ehtiyacınız yoxdur. Bu iki fərqi mütləq öyrənməlisiniz ki, mən niyə ona ehtiyacım var və yaxud da niyə buna ehtiyacım var. Bunu keçəcəm. Sonra, mobil advertising, təbii ki, bayaq dediyim kimi, pay-per-click-dən istifadə edə bilərsiniz Google-da search-ə çıxmaqla. In-app advertising, bayaq Günay bir şey dedi ki, Bazarstorm'un marketing menedjeri ki, yəni reklamları hamımız bağlayırıq, amma bu çox önəmlidir. Application-ların içindəki reklamları bağlaya bilmirik hələ ki, yəni siz onu görməyə məcbursunuz. Təbii ki, mobil saytlar və network-lərdən işləyə bilirsiniz. Və sayt formatlara toxunmayacağım, sağ olsun, həmkarım Rasim artıq toxundu, hansı keçilir. Və mobil marketingin açar sözü da bizim nə deyirik? Tıklamaq və yaxud da klikləmək. Bu sizin üçün, yəni zəng eləmək üçün, tap eləyirsən, axtarmaq üçün, şeyr eləmək üçün və s. və s. Bu nə deməkdir? Siz abonentin sizə toxunması üçün mütləq ona bir imkan verməlisiniz. Əgər sizin saytınızda mobil üçün elə bir imkan yoxdursa, siz mobildə deməkdir. SMS marketingə toxunmayacağım daha çox, amma sadəcə Vahid də etiraz elədiyi üçün bayaq bir kəlmə deyəcəm ki, SMS marketingin, təəssüf ki, bugün heç kəs ona riayət eləmir, ən önəmli qaydaları siz abonentə sizə SMS reklamınızı almaq və ya ondan imtina eləmək imkanı verməlisiniz. Məsələn, indiyə kimi heç görmədim ki, elə hörmətli idealdan da məsələn gəlsin və desin ki, əgər almaq istəmirsinizsə, məsələn, stop ideal yazın, göndərin. Ona heç kəs eləmədi, amma bu mütləq və mütləqdir. Və təbii ki, datanı haradan aldığınıza baxmalısınız. Proximity bizdə yoxdur, amma bu nə deməkdir? Tərə deyim. Təsəvvür eləyirsiniz ki, bayaq Vahid girəndə McDonald's-a və yaxud da bazar store-da problem yaşananda ona birdən bir SMS gəlir və yaxud da baxır ki, bazar store-da Wi-Fi pulsuzdur, amma sən bu Halloween maskası al, məsələn. Bu proximity marketdir, amma hələ ki, bizdə yoxdur. QR kodlar bazarımıza çox tez girdi və çıxdı, tutmadı, çünki çox yanlış insanlar tərəfindən yanlış zamanda çıxdı, amma QR kod çox önəmlidir, çünki siz QR kodla bir kitablıq məlumatı verə bilərsiniz az qala. Və mobil kuponlar, etiket çox əminəm ki, yaxınlarda FMCG-dən və yaxud da nə bilim, bəlkə Shopera mütləq istifadə eləməyə keçəcək bundan, bilet ala bilirsiniz mobildən və ödəməklə və kupon ala bilirsiniz. Mən qısaca trendə toxunub bitirəcəm, təbii ki, həmkarlarım da dedi və üzümüzə gələn trendlər, təbii ki, çox var mobil marketingə trendlər, amma mən məhzun videonu seçdim. Video, video, yenə video, rəhmətli Lenin demiş, oxumaq, oxumaq, yenə də oxumaq. Və burada üç yerə bölürük. Video marketing, native marketing, animated content, yəni video marketing, yəni bu necədir? SEO-da görünür. Gözlənilən trendlərə görə Google necə ki, mobil versiyası olan saytları ön plana çıxartdı. Eləcə də videosu olan saytları və yaxud da video marketinglə məşğul olan kampaniyaları onları sürüşdə birinci yerə çıxardacaq gələcəkdə. İnteraktiv videolar çox önəmli olacaq. İnteraktiv video nədir? İnsanların sizinlə oyun oynaması və yaxud da bayaq dedikləri şöşüşəmi əhvalatı kimi, yəni onlar çox önəmli olacaq. Və personal videoslar, periskop filan hamınız bilirsiniz, hamınız video verəcəksiniz. Sadəcə keynota toxunum. Bitirirəm. Bir dəqiqəm var.
74% insanda 2017-də, yəni internetin 74% məhz video kontent olacaq. Yəni bu və video e-mail marketinqdə çox önəmli rol daşıyacaq, çünki hardakı subjectdə video yazılıb, orada indiki statistika göstərir ki, 19% open rate açılma ehtimalı daha yüksəkdir və klik ehtimalı da yenə yüksəkdir. Buna toxunacağam, native marketing bu nə deməkdir? How to, bunu artıq 54 səhv eləmirəmsə Azərbaycanda. Axşam bir gecə gecə makiyajını özünüz necə eləyə bilərsiniz, hansı tonları seçərsiniz. Amma orada ideala reklamı gedir. Yəni, bu məhz bu çox önəmli olacaq. Və humanity, human factor, Ayasət Yaqubova demiş, insanlıq hər zaman birinci yerdədir. Və harada ki, insan var, o videolar çox önəmli olacaq. Və sonuncumuz, sonuncu, animated content. Bu, əslində, animasiyalar, yəni bu video deyil, amma çox daha az büdcə ilə, çox daha asan sizə başa gələn, amma yenə də video effekti yaradan content, yenə, necə deyəcəklər, yəni, gündəmdə olacaq və trend olacaq. Bu qədər, çox təşəkkür edirəm. Çox sağ olun.